Bundan sonra arxanalarda kişilərlə yanaşı qadınları da görmək mümkün olacaq. Bu, qadınların işlə təmin olunmasına dəstək layihəsi çərçivəsində baş tutacaq. Əməkdaşımız Rasim İslamov Qəbələdə ilk qadın arıçıların fəaliyyət göstərdiyi təsərrüfatda olub, onların işini istəyib izləyək. Qəbələ sakinin Leylə Hüseynovanın hər səhəri məhsulunun bol olması diləyi ilə açılır. Artıq 30 ildən çoxdur ki, səhər oyanar oyanmaz üst tutduğu ilk məkan arxanasıdır. Arılarının necə lazımdır qeydinə qalan bu qadın, onları xəstəlikdən də qorumaq üçün əlindən gələn edir. Yazda dərmanlama aparasan, payızda dərmanlama aparasan, əsas arıya ziyan verən gənədir bizlərdə. Bir də arını ağaçların dərmanlanması olan yerlərdən qorumaq lazımdır. Arçı qadınlar qrupunda cəmlənən xanımlar, vaxtaşırı bu sahədəki yenilikləri də müzakirə edirlər. Avqust ayının sonlarında isə bal süzümü başlayır. Bu balları çeşidlərinə görə müxtəlif qablarda qablaşdırırıq. Bizdə dağ balı, çiçək balı, cökə balı, şabalıt balı var və buna görə də biz bu balları qatışdırmamaq məqsədi ilə onları ayrı-ayrı, onların ayrı-ayrı süzümünü həyata keçiririk. Hazırda Qəbələnin 600 təsərrüfatında 12.300 arı ailəsi bəslənilir. Qadınlar üçün həm iş yeri, həm məşğulluq sahəsi kimi arıçılıq məşğul olurlar və necə deyirlər, istehsal edilən balları da daha keyfiyyətli, daha tələb olunan qaydada istehsal olunur. Rayon Arıçılar Birliyindən həmçinin bildirildi ki, yaxın gələcəkdə daha çox arıçı qadın işlə təmin oluna biləcək. Rasim İslamov, Bəxtər Atayev, İTV Xəbər, Qəbələ.